Eldar Mansur'un da tabii ki müellimi olup ona kolkanat veren dünya şöhretli bir senetkarımız, profesörümüz, özel bestekarımız Arif Melike bugün meclisimize iştirak eder. Sizler de yüreğin alışıya var müellimi. Ben isterdim onu görün. Kimdir ben o insan? Ben karşı ederdi ki... Ben müellimi. Siz mi? Arif Melike'den karşı ederdi ki... Belki bir gelirsiniz buraya. Arif Melike söz. Bütün halk sizi görsün. Evet. Merkeze. Dikkat merkezine. Arif Melike bir sizle maraqlıdır. Eldar Melike'nin ilk defesi yanınıza gelende neceydi? Necə siz ona qulaq astınız və yaxud da onu dinlədiniz? Necə başa düşdünüz ki, bu insanın gələcəkdə, yəni bu insanın gələcəyi parlaqdır və yaxud da bunun gələcəyi var bir sənətkar kimi? Biraz o vaxtda danışardınız, mənə çox maraqlıdır. Çünki sən o mənim məhlim oldu. Qədər Qansırov ilk dəfə məhlim qarşısında necə olur? Əgər biz bugün Eldara görə burada yığışmışıqsa, deməli Eldar buna layiqdir. Və Azərbaycan musiqisinin başqa-başqa janrları var. Amma bir məsələ var ki, hansı janrda işləyirsən işləginə, bu janrın səviyyəsi yüksək olmalıdır. Mahnı janrı Azərbaycanda Azərbaycan xalqının ürəyinə tez tapan bir yoldur və vasitədir. Bu yolu tapmaq üçün hər insana bu nəsib olmur. Azərbaycanda bir neçə bizim yoldaşlarımız, dostlarımız var. Birinin adımə bir gün çəkərdim, çox ayıb ki, bir yaxınlarda bizim aramızdan getdi, Emin Sabitoğlu idi. İndi yaşayan bəstəkarların bir neçəsinin adını çəkdik. Xalqa mahnı lazımdır. Xalqa şənlik də lazımdır. Xalqa Azərbaycan musiqisinin bütün növləri lazımdır. Ona görə Eldar bircə estrada və mahnı janrında çalışmır, o ciddi janrda da çalışır. Orada da onun nailiyyətləri var. Mən ona xoşbaxtlıq arzulayıram və arzu edirəm ki, həmişə onun mahnılarını sizin kimi, sizdən qabaq burada eşitdiyimiz gözəl müğənnilərin ifasında eşidək. Azərbaycan xalqı mahnı ilə yaşayırsa, mahnını duyursa, deməli onun ürəyində gözəl hələ tellər cavab verirsiniz səhnədə oxuduğunuz mahnılara. Eldara mən xoşbaxtlıq arzulayıram və can sağlığı arzulayıram. Alqışlar, alqışlar. Can sağlığı, mənə bir nəfərdir sizə, can sağlığı arzulayıram.